Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliyağa Vahid küçəsində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizləri birazdan tanış edəcəm. Mənzil əsas yolun üstündə yerləşir. Avtobus dayanacağı binanın qarşısındadır. Mənzilimiz 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlib. Mənzil hündürdür. Ümumi sahəsi 68 kvadrat metrdir. Sanitar qovşaq bir yerdədir. Burada böyle bir yatak otağımız var. Kombi stili. Növbəti yatak otağımızda. Mənzilimizin zalıdır. Mənzil çox hündürdür. Mənzilin mətbəxi. Duz gölünə mənzərəsi var. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.